Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Sizlərə əmlakçı olaraq daha bir ev təqdim etmək istəyirəm. Bu gördüyünüz 2 mərtəbəli həyət evi, villa, eyni zamanda bağ evi Mərdəkan da yerləşir, Mərdəşən qəsəbəsində ən gözəl yerlərdən birində, Arzu Çadlıyevin yaxınlığında bilənlər bilir, yeni salınmış ə, yolun üstündə. Yəni yoldan 30-40 metr içəridədir. Gördüyünüz kimi Bura tək bağ evi kimi nəzərdə tutulmuyor. Yəni iri 4 fəsli yaşamaq üçün burada hər cür şərait var. Mən indi sizə tam olaraq evi göstərəcəm. Demək gördüyünüz kimi e, bu hissə həm ağaclıqdan da əhatə olunub. Yəni bəzi ağaclar var ki, 15-20 illik ağacıdır. Yəni köklü ağacdır. Bəziləri də sonradan əkilib, palmalar, dekorativ ağaclar. Demə bu hissə naveç kimi tikilib, qəşəng səlində oturmaq üçün yay vaxtıdır, dincəlmək üçün nəzərdə tutulub. Sonra burada bir ə, yay mətbəxi var. Manqal, nə bilim samavari, hər bir şey ordadır. Keçir indi yan tərəfə. Yan tərəfdə evin döyğündə, sağ qardaş, burda bərabər baxaq. İndi aydın məsələdir ki, mövsümün sonudur, yay vaxtı artıq bitib ənə yəni, pasendlə çılma yoldur. təbii ki amma ona görə də pasendlə belə suu boşaldacaqlar artıq. Bu hissə eyni zamanda görürsüz, çərçivəyə alınır ki, ə, qış vaxtında uşaq falan çəkməsin bura. Eyni zamanda yayda da uşaqların qorunması üçün pasendlə yığılmasınlar yəni, da bağlanıb evin yanında pasendlə orada var, deməli bizi görə biləcəyik indi. Burada yay üçün Tamam, sanuzel və parnoya keçək, baxaq ora da. Demək, burada baxın, e, bura e, sklav kimi istifadə olunur. Burada vitrin pəncərələrindən görsən, burda bitiri şüşəsi var. Bir başqa baseninə baxır. Yayda da, yəni burada parnoyadan istifadə edirəm. Burada rejankalar var. İstədiyiniz uzaqdan baseninə tərəf baxmaqdır. Sonra burada e, üş üçün parlöydür. Və burada da oranın duşa boyu var. Və evin arxa tərəfində mətbəxdən, yəni arxa tərəfə çıxış var. Bu da böyük şəhirdir, lazımlı bir yerdir. İndi sizə gedək evin özünü göstərək. Gördüyünüz kimi ev 2 mərtəbəlidir. Ümumilikdə layihə edirəm Təqribən 540 kvadratmetrlik evin sahəsi. Sənədləri də tam qaydasındadır. Baxın, bu hissədə həm bir balkon, terrasi də var. Nəzər mənzərənin. İndi qalxaqcı evə həm evin təmirli, yeni təmirli diqqət edirəm sizə, həm də ümumiyyətlə tam sılaq, çox necə rahatdır, nəzər dili qalxaqdır. Və beləliklə bura evin giriş hissəsidir. Nəzərinizə çatdırım ki, ev kamera sistemi ilə 24 saat mühafizə olunur. Yəni ə e, hərda olsan ol mobil telefonunla evdəki olan bütün vəziyyətə nəzarət etmək imkanı var. İndi isə qalxıb demək. Və bura evin artıq giriş hissəsidir, foyedir. Bu e, tərəfimizdə, sizin sağınızda boya boy, -boy şkaf yığılıb, bəlkəcə o şkafdır, düzgülü. Sonra burada bir anon tualetdir. <laughs> müştəri, F e, yüksək keyfiyyətlə təmin olunub. Evdə istifadə olunan bütün e, belə deyək də tikinti materiallarıdır, aksesuarlardır. Doğrudan da hamısı çox keyfiyyətlidir. Yəni burada da həqiqətən ən yaxşılar nədirsə onlardan istifadə olunub. İndi sizə tam göstərəcəm detallığını. E, hə, həmçinin evi mebelləri də bahalı bir mebellərdir. Tanınmış brend firmanın mebelləridir. Da çəkmək istəmirəm, reklam olmasın ə müxtəra inşallah gələndə baxmağa özü görəcək. Bura isə mə evin 10 otağıdır, zal var. Vitrin pəncərlərlə həyətə doğru baxır. Burada yəni bildiyiniz işlək kamendir, yəni qış vaxtı kim yaşasa, o həziyyətə maksimum istəsə, hansı ki kamendən nağırlardakı kimi onu yandırıb burada oturub televizora baxıb biz üçün istirahət yeri də bilər. Bura qonaqlar qarşılama üçün son yer olur. Bura isə <coughs> mətbəx hissəsidir. Yəni görün e, belə deyək layihə ilə burada əslında qaz azadə durmuşdu. Bu xarici belə e, hava çəkən də. Amma orada baxdı bir yer olduğu üçün ha, qazı ora keçirilib. Burada qazdan istifadə olunur. Bu otaq belə deyək e, hansı ki əbdə çalışan bir nənə üçün və yaxud da e, köməkçi üçün olan bir otaqdır. Onun üçün nəzərdə tutulub. Amma ki istəsə özü üçün getə otağın istifadə olar. Burada evdə çox yaşayış olmur. Və burdakı otaq. Bura deməli ev sahibi özü üçün burada bir kabinet yandırır. Özü üçün burada oturur, masada kompüterdə işlərini görür və kamera sistemi e, bütün evi, yəni 360 dərəcə çöldən içəridən nə varsa hamsını nəzərdə saxlayır. Eyni zamanda bayaq dediyim kimi mobil telefonunda da evin bütün bir e, dövlənin vəziyyəti nəzərdə saxlayır. Və burada göstərilən qapı bayaq çola çıxdıq. İndi isə qalxaq ikinci mərtəbəyə. Görək ikinci mərtəbədə neçə otaq var və nə var. Burdan isə qalxırıq ikinci mərtəbəyə tutub da təşəbbüs bir bax bu hamısı orijinal yardaqdır. İkinci yardağın yəni ki. Qalxan ikinci mərtəbəyə yuxarıdan tanış olaq. Və bura ikinci mərtəbəli koridor və qeyisdir. İkinci mərtəbədə 1, 2, 3, 4 yataq otağı və bir ayrıca sənhuzə var. Birinci başlayaq burdan. Sənhuzədən mənim. ikinci mərtəbəyə aid olan tamam foyetdən qonaq otağı. İkinci səhifə iç yataq otağının baxılır. Burda böyük bir, burada böyük bir yataq otağı var. Onlar təqribən 50 kvadrat metr. Hətta qeyd istəsində o məcən qardiyanlı şkaflar deyilir bu. Özünə e, otağın içində özünün sanitariyası var, həm onun tualeti var, düstərlə göründü. Və yenə də bahalı həmin o brend firmadan olan, bahalı mebel dəsti, məsağlı mebel dəsti. Burdan isə çıxır qəşəng bir ən gözəl bəyaz aşaq tərəfi göstərdim. Teras və balkon. Burada da kəşəyk stol boylu. Səhər gündən qafdan cəld otdurduq bu da zəftirini etdim. Amma kim istəsə bunun üstünü bu parça ilə bağlayırlar. Yəni qışda da burada oturmaq istəsəkcə can balkonla falan bağlayıb almağa bir ehtiyac yoxdur. Kim istəsə edə bilər. Çünki dedim kimi bu ev yəni e, tək bağ evi deyil də burada ilin istəmindən mövsümündə yaşamaq imkanı var. Və çiçək növbətçi yerdə otaqlarınla baxaq görək orada <laughs> İki yataq otağı. Hər halda uşaq üçün. Burda görünən miqalardan görsəniz ki, uşaq üçün nəzərdə tutulub. Amma bu da yetərincə böyük bir otaqdır. Quranın bircə e, içində özünün sanecədir. Təbii ki, hamısında olası deyil. İki yataq otağının içində özünün hamam otağı var. O da uşaq üçün nəzərdə tutulmalıdır. Bəli, bura da yıb. uşaq otağı nəzərdə tutulub hətta biliriz, biz bir oğlan uşaq üçün. Bura da eyni zamanda eyni firmaya yani, məxsus bütün evin mebelləri həmin o brend firmadan alınıb. Bahalı mebellərdir. Buna görə e, tapırıq, tapırıq üçün, də evdə tam olaraq mebellə çapıldığı üçün, qiymətdə təbii ki, başqa evlərdən müəyyən mərhələdə fərq olacaq, həm də onun yeri çox qəşəngdir. Mərdəkanın ən gözəl yerində. Bura da Növbəti yataq otağının -murtağını. yata içində burada göstərəyəyəm qardaş. Burada bir növbə otağı varsa, muzeyli var. Ev tam olaraq gördüyünüz e, gözəl, keyfiyyətli, yumşaq, nə bilim, bahalı mebellərlə tam olaraq təmin olunub və bildiyiniz kimi evi bütün mebelləri ilə birlikdə satırlar. Bunda da bir balkonlu var. Və vitrin pəncərələri burdan balkona çıxır. Toz olduğu üçün çıxmadım ora. Amma görürsüz, ümmet bir balkon, baxın həyətə. Ümumi 12 sorət həyət sahəsi var evin və evin özü də 540 kvadrat metr yə, tək kupçada hamısı qeyd olunur, evdə torpağı. Çıxarışı, sənədləri hamısı qaydasında. Qiymətlə bağlı aşağıda yazacağım. Kimin nə sualı varsa, bizə zəng vura bilər. Bizis demədə qalın, ən gözəl evlərdə təbii ki, amlatil.az saytında və Instagram səhifəsində.